Salam kanalımızın değerli izləyicilər, bu gündən sizi salamlayırıq Masazırdan, məscidin yanına. Marşrutdan 200 metr məsafədə. Hətta bu yolun baş tərəfindən də marşrut işləyir. 3 otaqlı gördüyünüz kimi gözəl bir evimiz çıxıb, qiymət 47 min manat. Gəl zəhmət olmasa. Burada girən kimi bizi xudmani həyəti qarşılayır gördüyünüz kimi. Qoşa daş, kəmər, 3 otaq. 5 daş kürsülü. Gəl zəhmət olmasa Fazəmin. Girən kimi bizi dəhliz hissəsi qarşılayır. Evin bütün otaqlar hamısı nə kollektori göstərəmi? İsti poldur. İsti poldur. Burada bizim sanuzeldir. Alana aksesuar biz tərəfindən hədiyyə. Burada bizim bir dənə yataq otağımız. Aynasının qarşısı açıq. Burada bizim ikinci bir yataq otağı. Gördüyünüz kimi geniş, böyük və aynası öz həyətinə baxır. Gördüyünüz kimi cüt daş, 3 otaqlı evimiz cəmi 47 min manat. Masazırdan hepsini yanında. Burada isə zal, studio, mətbəxdir. Sonra deyəcəksiniz ki, yəni cüt daş deyil, cüt daş deyil. Görürsünüz, cüt daşdır. Yəni tək daş deyil, kəmərlə 3 otaq, Masazırda Məscidin yanında marşrutdan 200 metr məsafədə qiymət 47 min manat. Sağ ol, var olun.